Qobustan rayonunun Sündü kəndinin 5000-dən çox yaşı var. Lakin onu maraqlı edən təkcə yaşı yox, həm də qəbirstanlıqlarıdır. Bu kənd 2-ci Dünya, 1-ci və 2-ci Qarabağ müharibəsi zamanı ümumilikdə 138 nəfər şəhid verib. Daha ətraflı əməkdaşımız Rəşad Rəşidovun reportajında. Qovustan Sündü kəndi Azərbaycanda yeganə kənddir ki, burada 32 qəbirxanlıq mövcuddur. Şəhər mərkəzindən 16 kilometr aralıqda, rayonun şimal-qərb hissəsində dağlıq və qayalıq ərazidə yerləşən kəndin tarixi də adı qədər maraqlıdır. Bu kəndin əhalisinin burada yaşamasının tarixi erkən tun dövründən götürülür. Erkən tun dövründə əhalinin dağətəyi bölgələrdə məskunlaşması tarixi bizim kəndə aiddir. Bu hesabla götürsək, Sündü kəndində yaşamanın tarixinin 5 min ildən artıq olduğu müəyyən edilir. Bu tarixin qədimliyini sübut edən maddi mədəniyyət abidələrinin kəndin ərazisində olması faktı da bunu təsdiq edir. Bu kənd həm də 20-ci əsrin əvvəllərində ermənlərin Azərbaycan da törətdiyi soyqırımın canlı şahididir. Belə ki, 1918-1920-ci illərdə baş verən soyqırım hadisəsi zamanı Sündük kəndindən 298 nəfər həmin soyqırım hadisəsinin qurbanı olub. Kəndin əhalisi həm də özünün qəhrəmanlıq əyanəsi ilə tanınır. Qarabağ xəzər müharibəsindən başlamışdı. Düzdür, orada saylar, şəhidlərin sayı məlum deyil. Qarabağ müharibəsi dövründə də yüzlərlə oğlanlar iştirak elədi döyüşdə. Bunlardan 20 nəfəri şəhid oldu. İndi son döyüşdə, Vətən müharibəsində də Sündü kəndindən 52 nəfər döyüşdə iştirak elədi. Bunlardan 25 nəfəri könüllü idi. Bu döyüşdə də 4 nəfər Sündü kənd sakini Şəhrliq zirvəsinə yüksəldi. Kəndin çox da böyük olmayan küçələrində hərəkət etdikcə yolun sağ və sol tərəfində böyük daşlardan ibarət olan qəbrlər, fərqli üslubda inşa edilən evlər, hasarların daşları kəndin qədimliyini bələdçisiz də göstərir. Elə bütün bu yanslar yerli və xarici turistləri də özünə cəlb edir. Kəndimiz e, turizm baxımından da çox böyük əhəmiyyətlidir. Bura tez-tez yerli və xarici turistlər də gəlirlər. Kəndimizdə e, hal-hazırda 35 İndi bulaq, 36 qəbrsanlıq və mağaralar, eləcə də şelalələr bu ağlayan bulaq adlı ərazilərə onlar ekskursiya edirlər. Sündü kəndi 1-ci Qarabağ müharibəsində də fərqlənə bilib. Kəndin sakini olan polkovnik letenant Şikarov Şikharşukuroğlu Qarabağ müharibəsi uğrunda döyüşlərdə göstərdiyi şücaətə görə ölümündən sonra Azərbaycan Respublikasının milli qəhrəmanı adına layiq görülüb. Rəşad Rəşidov, Tərlan Salahov, Anar Abbasov İTV xəbər Qovustan.